ABŞ İsrailə Amerikanın silah və hərbi texnikasını almaq üçün 3,5 milyard dollar verəcək və bu vəsaiti əvvəllər razılaşdırılmış əlavə hərbi yardım paketindən ayıracaq. Bu barədə CNN telekanalı mənbələrə istinadən xəbər verib. 2024-cü ilin aprelində ABŞ Konqresi İsrailə 20 milyard dollardan çox əlavə hərbi yardımın ayırmasına səs verib. ABŞ İsrailə Amerika silahları və hərbi texnikasının alınması üçün 3,5 milyard dollar təmin etmək niyyətindədir və bu pulu Konqres tərəfindən ayrıldıqdan bir neçə ay sonra ayırır, məlumatda deyilir. Mənbə telekanala bildirib ki, Dövlət Departamenti cümə axşamı axşam saatlarında qanunvericilərə bildirib ki, ABŞ Prezidenti Joe Biden administrasiyası İsrailin, İran və Livanın Hizbullah hərəkatı tərəfindən mümkün hücuma hazırlaşması ilə əlaqədar Tel-Əvivə milyardlarla dollar hərbi maliyyə ayırmaq niyyətindədir. Əlavə olunur ki, İsrail bu puldan ABŞ-nın xarici hərbi maliyyələşdirmə proqramı çərçivəsində Amerikadan müasir silah sistemləri və digər avadanlıqlar almaq üçün istifadə edə bilər. Mənbələrin məlumatına görə, İsrail dərhal ABŞ istehsalı olan 3,5 milyard dollarlıq silahı almayacaq.